Amasya rayonu Güllüce kendinde anadan olmuş ama çok güzel kendiydi. Çok güzel Güllüce kendiydi. Ermeniler bize çok eziyet verdiler. Koymurdular ki orada dolanak. Bu Ermənistanın başlattığı etnik təmizləmə siyasətinin bir hissəsiydi. İnsanları mənəvi zorakılığa məruz qoyaraq yurd yuvasından, doğma elindən qaçırtmaq. Müsahibimiz 5 az yaşlı övladını qarlı gecədə yorğana bükərək çıxarıb Güllücədən. Həmin günlərdə dinç əhalini ölümlə hədələyirmiş ermənilər. Ermənidən keçəndən sonra çox yerə kəsdilər bizim qabağımızı, çox yerə kəsdilər, baxırdıq ki, maşını dayanır. Ağlaşmağa qoymurdular ki, yəni deyirik donuruq, səsimizi qoymurdular çıxmağa. Qışqırırlar, əməliyyatdan belə üstümüzdən çıxırdı ki, biraz da gözdən əbələ, biraz da dözün, biraz da dözün. Həm ac, həm sus, həm də gecə şaxda. 5 yaşında uşaq mənim, o şeylər yadımdadır. Erməni bizi qoymadı, bizə dağ çəkdi, gözümüz baxa-baxa mərmərləri söhdü, satdı, kümbəzlərimizi dağıtdı, qəbirsəniklərimizi söhdü, təqqir elədi. Özümüzü qışın günündə əyəq yalın başa çıx, biraz əyəqla, biraz yük maşıyla bir təhər götdük, qaçdıq. Rayonda bir doktorumuz var idi, Sahak Melkiyan, bəlkə 1000 dənə bizim cavanlarımıza iynə vurdu. Öldürdü. Bax, indi mən bu şalı Güllücədən gətmişim. Bu nənəmdən qalma şaldı. Bunun nisinlə, nənəmin nisini alıram, həmi Güllücənin nisini alıram bu şalda. Doğma ocaqlarını tərk etmək məcburiyyətində qalan soydaşlarımızın mal mülkləri talan olunub. Ermənilər ayaqlarını dəydi, hər yeri məhv ediblər. Bir maşın tapdıq. O yük maşınına bir 5-10 dənə paltar, palaz, yorğan, döşək, körpə şoxları döşəyin altında gizlətdik ki, yolda görəndə baxsınlar ki, veçdir, heç nə yoxdur. Bax, o şoxları onlarla, o sistemlə qaçırtdıq ki, ermənilər öldürməsin. Qaçdıq, gəldik, yenə mal qoyun qaldı, ev qaldı, bütün həyat qaldı, məsələ, heç nə çıxarda bilmədik, taladılar. Dağıtdılar. Əzizinə vətən yaxşı, geyməyə kətən yaxşı, gəzməyə qürbət, ölməyə vətən yaxşı. Qazaxın Cəfərli kəndində məskunlaşan bu insanlar 35 ildir ki, vətən həsrəti ilə yaşayırlar. Yurd niskiri ilə döyünən ürəklərini heç nə ovutmur. Təkcə doğma ellərinə bir də qayıdacaqları ümididir, onları sabaha bağlayan. Al Məhəmməd Nəbiyev, Elmar Qasımov, Günel Habil qızı, Aslı və Xəbər.